Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev müavinətlərin və təqaüdlərin artırılması ilə bağlı fərman və sərəncamlar imzalayıb. Yeni fərman və sərəncamlarla ümumilikdə 660 min nəfərə yönələn sosial ödənişlərin artırılması təmin edilir. İmzalanmış yeni fərman və sərəncamlar əsasən 2023-cü il yanvarın 1-dən etibarən şəhid ailəsi üçün prezidentin aylıq təqaüdü 600 manata çatdırılır. Müharibə, 20 yanvar hadisələri, hərbi xidmət vəzifələrini yerinə yetirməklə və Çernobil atom elektrik stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə prezidentin aylıq təqaüdü orqanizmin funksiyalarının 81-100% pozulmasına görə 1-ci dərəcə 500 manat, 61-80% pozulmasına görə 2-ci dərəcə 400 manat, 31-60% pozulmasına görə 3-cü dərəcə 330 manat müavinət alacaq. Uşağın anadan olmasına görə bir dəfəlik müavinət isə 500 manata çatdırılır. Dəfn üçün bir dəfəlik müavinət 500 manata çatdırılır. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün bir dəfəlik müavinət 300 manata çatdırılır. Əlilliyi olan şəxslərə müavinət orqanizmin funksiyalarının 81-100% pozulmasına görə 270 manata, 61-80% pozulmasına görə 220 manata, 31-60% pozulmasına görə 150 manata çatdırılır. Ümumi səbəblərdən orqanizmin funksiyalarının 81-100% pozulmasına görə gözdən əlilliyi müəyyən edilmiş şəxsləri prezidentin aylıq təqaüdü 300 manata çatdırılır. Ümumi səbəblərdən orqanizmin funksiyasının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə prezidentin aylıq təqaüdü 200 manata çatdırılır. 1941-1945-ci illər Böyük Vətən müharibəsi iştirakçılarına prezidentin aylıq təqaüdü 330 manata çatdırılır. Yaşa görə müavinət 220 manata çatdırılır. Ailə başçısını itirməyə görə müavinət 120 manata çatdırılır. 1 yaşına dək uşağı olan az təminatlı ailələrə hər uşağa görə müavinət 100 manata çatdırılır. 5-dən çox uşağı olan qadınlara hər uşağa görə müavinət 105 manata çatdırılır. Əsas iş yeri üzrə elm və təhsil müəssisələrində azı 25 il çalışmış, elmi dərəcəsi olan işləməyən pensiyaçılara prezidentin aylıq təqaüdü isə belə müəyyən ediləcək. Elmlər doktoru elmi dərəcəsinə görə 500 manata, fəlsəfə doktoru elmi dərəcəsinə görə 300 manata, fəlsəfə doktoru elmi dərəcəsinə görə isə 300 manata çatdırılır. Fəxri adlara layiq görülmüş şəxslərə aylıq təqaüdü isə belə olacaq. Xalq fəxri adına görə 200 manata, əməkdar fəxri adına görə 150 manata çatdırılır. Prezidentin fərdi təqaüdü isə 1500 manat olacaq. Quba Dibadoğlu rəhbərlik elədiyi Azərbaycan Demokratiya və Rifah Partiyasının buraxıldığını elan edib. O, bu barədə məlumatı özünün Facebook hesabında paylaşıb. Paylaşımında siyasətçi qeyd edib ki, Azərbaycan Respublikası Prezidentinin 11 yanvar 2023-cü ildə təsdiqlədiyi mürtəci siyasi partiyalar haqqında Azərbaycan Respublikasının qanununun fundamental azadlıqlara zidd olan 4.7-ci maddəsinə görə siyasi partiyanın dövlət qeydiyyatına alınmadan fəaliyyət göstərmək yol verilmir. Odur ki, ADR partiyası olaraq fəaliyyətimizi qanunun tələblərinə uyğunlaşdırmaq məcburiyyətindəyik. Bununla əlaqədar olaraq partiyanın mərkəzi icra strukturlarının buraxılması və təyinatlı rəhbər şəxslərin fəaliyyətlərinə xitam verilməsinə dair sərəncam imzalamışam. Partiyanın seçkili orqanlarının fəaliyyətinə dair yekun qərarı növbəti Ali Məclis verəcək, deyə Quba Dibadoğlu öz paylaşımında qeyd edib. İctimai fəal Bəxtiyar Hacıyevə qarşı yeni ittihamlar qaldırılıb, məlumatı vəkil Aygil Layiz yayıb. O deyib ki, Bəxtiyar Hacıyevə qarşı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 221.2.2-ci, yəni ictimai qaydanın pozulması üzrə vəzifəni yerinə yetirən və ya ictimai qaydaların pozulmasının qarşısını alan hakimiyyət nümayəndəsinə və ya digər şəxslərə müqavimət göstərməklə törədildikdə və 289.1-ci, yəni məhkəməyə baxış icraçıları təhqir etməklə məhkəməyə hörmətsizlik etmə maddələri ilə cinayət işi qaldırılıb. Xatırladaq ki, Cinayət Məcəlləsinin 221.2.2-ci maddəsi ilə təqsirli bilinən şəxslərin 2 ilədək müddətə islah işləri və ya 3 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 1 ildən 3 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılması nəzərdə tutulur.
Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kiv və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyevin rütbəsi artırılıb. Bu barədə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Elşad Hacıyevə polis polkovnik leytinantı rütbəsi verilib. Azərbaycan Daxili İşlər Nazirliyi daha bir əməliyyat keçirib. Nazirliyin mətbuat xidmətinə verilən məlumata görə, Xəzər rayon polis idarəsinin 3-cü polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Binə qəsəbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 5 nəfər saxlanılıb. Bunlar Aygün Rızayeva, Nəsimi Yunisli, Vidadin Nəzərzadə, Vüsal Ələkbərov və Elvin Şərifovdular. Araşdırmalar zamanı müəyyən edilib ki, Aygün Rızayeva Binə qəsəbəsində narkotik vasitələrin satışını həyata keçirmək üçün şəbəkə yaradaraq Nəsimi Yunisli və digərlərini bu işə cəlb edib. O, narkotik vasitələri sosial şəbəkələr vasitəsilə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından onlayn yolla aldığını bildirib. Rızayeva və onun şəbəkəsinə daxil olan şəxslərdən külli miqdarda heroin və metamfetamin aşkar edilib. Saxlanılan şəxslər izahatlar narkotik vasitələri Aygün Rızayevə və Nəsimi Yunislidən aldıqlarını etiraf ediblər. Fransa Milli Assambleyasının spikeri Yael Braun-Pivi İrəvanda erməni həmkarı Alen Simonyanla birgə mətbuat konferansı keçirib. Konferans zamanı spikerlər bir çox məsələlərə toxunublar. Pivi bildirib ki, vəziyyətin gərginləşməsi fonunda Fransa nümayəndə heyəti Ermənistana gəlməyə məcbur olub. O deyib ki, Fransa parlamenti Fransa hökumətinə Ermənistana yardımı gücləndirmək, İrəvanla Bakı arasında dialogu dəstəkləmək çağırışı ilə müraciət edib. Fransalı diplomat həmçinin qeyd edib ki, ölkəsi beynəlxalq hüquq normalarından çıxış edərək Qarabağın müstəqilliyini tanımır. Diplomat eyni zamanda münaqişənin sülh yolu ilə və uzunmüddətli həllinə nail olmaq üçün tərəflər arasında dialoqun bərpasının zəruriliyini vurğulayıb. Ukraynada şiddətli döyüşlər davam edir. Rusiya Müdafiə Nazirliyi Ukraynanın Solidar şəhərinin yanvarın 12-sində ələ keçirməsi ilə bağlı məlumat yayıb. Ukrayna Silahlı Qüvvələrinin Şərq Qüvvələri qrupunun sözçüsü Sergey Çerevat məlumatı təqzib edib. O deyib ki, Rus qoşunları Solidarı tutmayıb, onların şəhərin güya ələ keçirilməsi ilə bağlı dedikləri həqiqətə uyğun deyil. O deyib ki, şəhərdə döyüşlər hələ də davam edir. Sergey təhlükəsizlik səbəbi ilə təfərrüatları açıqlamaqdan imtina edib. Və sonda yanvarın 14-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti bulutlu olacaq. Bəzi yerlərdə çiskinli olacaq ehtimalı var. Axşama doğru yağış yağacaq. Cənub şərq küləyəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 1-3, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 774 mm civəsini təşkil edəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək, lakin gecə və səhər qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti, dağlarda gecə 15-20 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.